sürətlə qloballaşma getdiyi dövrdə ölkənin gələcəyi daha təhsilli, daha elmli insanlardan asılıdır. Çünki hansı ölkədəki əhalinin keyfiyyəti daha yüksək olacaq, o ölkələr qloballaşma prosesində dünyada daha da öncül mövqe tutacaq. Və bu keyfiyyətdə də təbii ki, təhsil mühüm rol oynayır. Və Azərbaycanda təhsilin inkişafı olmadan, istər humanitar sahədə, istər texniki sahədə, biz çox ciddi təhlükələrlə üz-üzə gələ bilərik. İndiki dövr elmi idarə etmə dövrüdür. İndi yer üzündə hər şey elmin köməyi ilə idarə olunur. Ta qabaqçı kimi deyək ki, hər hansı deyək, sadəcə informasiya ilə, hərblə, başqa bir şey yox. O ölkə daha güclüdür ki, strateji cəhətdən, o ölkədə daha təhsilli, yüksək səviyyəli, elmli insanlar var. Ona görə mən indi istəyərdim ki, yəni bu faktı artıq göz qabağındadır ki, biz bizim orta məktəbin bitirənlər zəif bitiriblər. Balların aşağı olmasında iki təsir ola bilər. Burada bir də ola bilər ki, o proqram orta məktəbin proqramına uyğun olaraq biletlər hazırlanmaya da bilər. Biraz orada yəni çətin ola bilər. Amma fakt ortadadır da, indi əgər həmin o balları başqaları 700 bal yığırsa, deməli, orta məktəbdə oxuyanlar bunlara cavab verə bilərdi. Elə bunun özü göstərir ki, aşağı olması o balların orta məktəbdə vəziyyət pis vəziyyətdədir. Amma bunu da yenə də kiminsə adı ilə bağlamaq, nazirliyin adı ilə bağlamaq, şəxsin, nə bilim, proqramın adı ilə bağlamaq düzgün deyil. O deməkdir ki, burada kompleks problemlər var. Valideynlərin münasibəti, cəmiyyətin münasibəti, mühit, kompüterin deyək münasibəti, sosial şəbəkələr, ondan sonra ölkədə o həvəsləndirmə ki, insanlar stimullaşdırmaq lazımdır. Məsələn, bizim vaxtımızda, mən tələbə olanda, ya orta məktəbdə olanda biz böyük həvəslə oxuyurduq. Nəyə görə? Çünki biz gələcəyimizi görürdük təhsildə. Biz bilirdik ki, yüksək təhsil alanda gələcəkdə daha cəmiyyətdə yaxşı mövqe tutmaq olar, yaxşı işdə olmaq olar, həyatının gələcəyi daha maraqlı ola bilər. İndi isə mən söhbət edirəm orta məktəb şagirdləri ilə də, tələbələrlə də çoxlarında bir pessimist əhval ruhiyyə var ki, təhsil əsas həlledici deyil. Bax, bütün bunların hamısı onu göstərir ki, kompleks problem var. Yəni, dediyim kimi, sadəcə böyünləri bir nazirliyin fəaliyyətini gücləndirməklə, bir hansı strukturun fəaliyyətini gücləndirməklə bu iş həll olası iş deyil. Ona görə bu sahədə çox ciddi elmi fəaliyyət proqramına ehtiyac var. Bu elmi fəaliyyət proqramı düşünülmüş şəkildə bir çox mütəxəssislərin iştirakı ilə hazırlanmalıdır və bizim ölkənin o gələcəyi naminə ciddi şəkildə həyata keçirilməlidir. Bəs növbəti illə qədər bu tendensiya davam edəcək ki, bizə hansı təhlükələr, hansı sorunlar? Yox, növbəti ildə edəcək. Çünki bu elə şeydir ki, bunu bir ilə düzəltmək mümkün deyil. Gələn ildə yəqin elə buna yaxın bir rəqəm olacaq. Bunu bir gələn ildə bu rəqəmi yüksəltmək üçün yeganə yol proqramı sadələşdirmək.